Və Peyğəmbər sallallahu aleyhi və səlləmin duasında keçir ki, Əs'əluka hubbək, sənin sevgini istəyirəm. Və hubbə mən yuhibbuk, və sənin sevdiyin kimsələrin sevgisini istəyirəm. Və hubbə əməlin yuqarribu ilə hubbik, və sənə yaxınlaşdıran əməlin sevgisini istəyirəm. Yəni, sənə yaxınlaşdıran əməlləri sevməyi istəyirəm. Və bu elə bir həyatdır ki, yəni Allah sevgisi, kim ondan məhrum olarsa, o ölülərin sırasındadır. Və bu elə bir nurdur ki, kim onu itirərsə, o nuru, zülmətlər dənizində olar. Və bu elə bir şəfadır ki, onu itirərsə, onda olmazsa, qəlbinə bütün xəstəliklər çökər. Və bu elə bir ləzzətdir ki, yəni Allah sevgisi, kim onu əldə etməzsə, onun yaşayışı dərd, qəm, ağrı, acı olar. Bu elə bir dərəcədir ki, kim bunu itirərsə, ruhsuz bədən kimi olur. Və bu, Allah sevgisi imanın, əməllərin ruhudur.